Dəyərli yazarımız Murad Qəmli yazır ki, fələk elə yerdə kəsdi yolumu, mənə rəhm etmədi, yazdı sonumu. Lal etdi dilimi, qırdı qolumu, o gündən çəkilib taqətim ata. Dağ idim, heç kəsə əyilməz idim, var ilə heç zaman öyünməz idim. Düşmən qarşısında yenilməz idim, sənin yoxluğuna yenildim ata. Mən səni yataqda xəstə görəndə, kədərli gözlərə yaş süzüləndə, Əzrail başının üstə gələndə, sənə kömək edə bilmədim ata. Nə qədər etsəm də sağalmaz yaram, sənsiz yaşadığım günlərim haram. Sən yoxsan göynəyir sinəmdə yaram. Mən dözə bilmirəm. Qayıt gəl ata.